Azərbaycan diplomatiyası öz işini görür, hərbçilərimiz də öz işini görür. Artıq bütün bir Azərbaycan var, sərhədlərimiz tam olaraq bərpa olunub, sərhəd keçid məntəqəmiz də qurulub. Bugünkü gündə hər iki liderin Nikol Paşinyanla telefonda danışması. Gəlin burada indiki məqama görə, indiki mövcud şəraitə görə Rusiyanın istəklərinə bir nəzər salaq. Bundan sonra nə istəyəcəklər? Bir də Avropa İttifaqının istəklərinə nəzər salaq. Avropa İttifaqının istəkləri, Rusiyanın istəyini götürürsə, bir mənim olaraq Rusiyanın Qarabağda olan iştirakını çox beləliyində məhdudlaşdırır. Hədsiz məhdudlaşdırır. Yəni, burada mən bir mübalğadan istifadə edirəm sözünün açıq ki, kifayə qədər məhdudlaşdıran bir addımdır. Çünki hal-hazırda artıq Qarabağa kimin girib çıxacağını müəyyən edən tərəf Rusiya deyildir. Və həmçinin də Qarabağ ermənilərinə bir mesaj getdi ki, burada qərar qəbul edici Azərbaycan tərəfidir. Azərbaycan tərəfinin əlində addımlar vardır. Ona görə də Rusiya tərəfinin iştirakı kifayə qədər məhdudlaşdı və maraqlı bir məqam ondan ibarətdir ki, artıq Müdafiə Nazirliyi adından generallar gəlmir, hərbi hüquqşünaslar gəlirlər Azərbaycana ki, müəyyən məsələləri müzakirə etsinlər. Bu özü çox maraqlıdır. Bu birbaşa qeyd edilən proseslə bağlıdır, sərhəd buraxılış məntəqəsi. Çünki iki tərəfli müqavilə əsasən bildirilir orada plana uyğun olaraq. Əminəm ki, bilirsiniz, ən azından əyətdə bu məsələ müzakirəsi gündəlikdə olmasa belə səfər planlaşdırılmış olsa belə, əminəm ki, orada görüşdə ən çox müzakirə olan məsələ bu məsələ olub. Yəni, orada hüquqi nə formada müəyyən olunacaq. Çünki müdafiə nazirlərinin hüquqşünasları gəlirlərsə, hal-hazırda bəllidir ki, hansı istiqamətdə fəaliyyət və orada Azərbaycan tərəfinin yayındığı bəlatı da göstərilir ki, Ermənistan tərəfinin orada atdığı adımlar barəsində məlumat verilib. Mən diplomatik dildən adi dillə tərcümədə bunu sözüm açıq, bu cür şərh edərdə, başqa bir şərh görmürəm. Amma əlbəttə ki, və yeni təyin olunan şəxs bu Rusiya Müdafiə Nazirliyinin müşaviri olub. Bu o deməkdir ki, artıq Rusiyada sıravi generala bu işi tapşırmaq istəmirlər. O, necə deyirlər, o müəyyən bir siyasi səlahiyyəti olan general gəlir ki, indi əgər Azərbaycan tərəfi əvvəldə onu qəbul edəcəksə, çünki əvvəlki təyinatlarda Azərbaycan tərəfi qəbul etməyibsə, iştirak olmayıb. Bunu qəbul edəcəksə, siyasi yükə malik olan bir general gəlir Azərbaycanda və əminəm ki, bu məsələlər onunla da müzakirə olunacaqdır. Amma hal-hazırda orada sərhəd keçid məntəqəsinin statusunun nəzarət keçid buraxılış məntəqəsi olması, sadəcə yoxlanış məntəqəsi olması, onun statusunda olmasından nəsə olmayaraq, o çox ciddi siyasi landşaftı regionda kifayə qədər ciddi dəyişir və Rusiyanın əlindən kifayə qədər çoxlu səlahiyyətlər çıxmış olur. Rusiyanın imicinə ciddi zərbə deymiş olur. Həm Qarabağ ermənilər arasında, xüsusən Qarabağ ermənilər arasında, həm də Ermənistan ermənilər arasındakı növbət dəfə. Amma əminəm ki, bu elə Paşinyanın imicinə də transformasiya olacaqdır. Çox zaman belədir ki, mənim bir hadisə olarkən ya Rusiyanın imici zərər görür, ya Paşinyanın imici. Bu hadisə elə bir hadisədir ki, həm Paşinyanın imici zərər görəcək, həm Rusiyan. Paşinyanla bağlı son zamanlar Ermənistanın daxilində ciddi negativ yük artmışdı. Onun reytingi çox sürətlə aşağı düşürdü. Rəqiblərinin reytingi qalxırdı. Bu hadisədən sonra əminəm ki, hal-hazırda bir sosioloji sorğu keçirirlərsə, biz görürük ki, Paşinyanın reytingi daha da düşüb. Və bu kontekstdə biz Ruben Vardanyanın son bir həftədə aşırı aktivliyini görürük medialarda. Həmçinin də biz Rusiyada başqa erməni milyarder Samvel Karapetyan, Taşı qrupunun rəhbərinin onun aktivləşməsini görürük və hiss olunur ki, artıq Rusiya Ermənistanın daxilində Paşinyanı əvəz edə biləcək növbəti insanlar qrupu yetişdirir bəlkə də. Mümkündür ki, hamısını elə birdən oyuna qatsın ki, hansı uğur qazanarsa onun arxasında dursun.